Azərbaycan hakimiyyəti sahibsizdir, arxasızdır, kimsəsizdir. Baxın, qəribə gələ bilər sizə. Necə yəni kimsəsizdir? Bəs bu qədər bunların dövlət orqanları var, zorbaları var, nə bilim, əlində dəyənək tutan minlərlə polisi var. Bəli, ancaq fiziki gücü var, mənəvi siyasi gücü yoxdur. Özünə hörmət edən kimsə çıxıb bu hakimiyyətə dəstək ifadə eləmir. Eləyən anındaca elə hökumətlə bir sıraya qoyulur ictimai rəy tərəfindən. İnsanların münasibəti bir mənalıdır. Baxın, Sevinç xanım, mən bu xalqın münasibəti ilə bağlı bir epizoda diqqətinizi çəkmək istəyirəm. Bizim hörmətli tamaşaçılarımızın bir qismi yəqin ki, görüb. Hökumət gətirib ora piketin qarşısında özünün bir adamını polislərin himayəsində danışdırır. İlham Əliyevə dəstəyini ifadə edir həmin bu adam. Neçə müddətdir onsuz da müxalifətçiləri söyməklə məşhurlaşmış bir adamdır. Heç adını da çəkmək istəmirəm. Polislərin himayəsində orada İlham Əliyevə dəstəyini ifadə edir. Xalqın içindən çıxan bir xanım onu necə lazımdırsa cavabını verdi. Bugün indi sosial şəbəkələrdə əsas trenddir. Yaşasın İlham Əliyev! İlham sənə təzə vəzifə verəcək, astafa tutar. Tutarsan. İlhamla Qarabağa doğru! Alo, Qarabağ! Qarabağda Paşinyan at oynadır, Anı, anı İlhamla Qarabağ! İlham Əliyev kim oynadır? Anı! Neçə il? Neçə ildən sonra? Bir dənə də 30 il gözləməliyik. Bəsdi yalanla milləti başını alatdır. Damat hər şeyi göz görür. Balalarımız evdə acdır. Uşaq pulu versin. Niyə vermir uşaq pulu? Balalarım evdə xəstədir. Niyə vermir? Niyə vermir uşaq pulu? Versin uşaq pulu. At istəyirəm orada. Gəl damatın yanında deyəm. Saxtırmış. Vurgulamaq istəyirəm. Əslində, hökumətin təkcə siyasi dəstəyi tükənməyib, həm də bacarıqları tükənib. Artıq onu dərk eləmirlər ki, minlərlə etirazçının qarşısına, hökumətin məşhur olan onsuzda, neqativ mənada məşhur olan, heç bir nüfuzu olmayan, adamların qarşısına çıxanda adamları biraz da özündən çıxardan bir adamı çıxardı. Orada çox ucuz şəkildə mən İlham Əliyev dəstəkləyirəm, İlham Əliyev bizim prezidentimizdir, dedizdirmək sizə nə verə bilər? Bunu dərk edəcək ki, yəni bir kafa yoxmu o boyda prezident aparatında? Bu boyda hakimiyyətin içində bu sadə məsələləri dərk edəcək adam qalmayıbmı?